Həyatda bütün tragediyalar ölümlə bitir, bütün komediyalar isə evliliklə. Bizim paparazzi rubrikamızı isə bitmək bilmir, çünki kameramız daim rəqdədir. Odur ki, baxın və şahid olun ki, kameramıza bu dəfə kimlər necə yaxalandı. Qafarzadənin bu görüntüləri səssiz ötüşməyəcək. Qafarzadə hamıdan kənara çəkilib, gözəl, sarışın bir xanımla söhbətləşir. Söhbət yaman ciddidir, ya. Bu qadrlar Nadirin həyat yoldaşının gözündən iraq. Kameramızın növbəti hədəfində bir yox, bir neçə məşhur var. Bir masa başında əyləşən məşhurların hamısı söhbətləşir. Mir Yusif isə başqa bir aləmdədir. Çox keçmir ki, Mir Yusifin sırasındakı hər kəsin əlində telefon görürük. Hamı Mir Yusifin telefonundakı oyunu öz telefonuna yükləyib. Şov biznesdə qara çarşablı bir qadın göründü. Hər kəsin diqqəti bu xanımda. Eynək qara, çarşab qara. Qaralara bürünən bu xanımı isə xalq artisti Flora Kərimovadan başqası deyil. Çantasını yanındakı oğlana verən xalq artisti güzgü önündə özünə çəki düzən verir. Baxdım, baxdım, güzgüyə, baxdım, baxdım, özgəyə. Parikini düzəldən Flora xanımın qara əlcəkləri də diqqətimizdən yayınmır. Gizlin kameramıza tuş gələnlər sırasında meyxana ustadı Namiq Qaraçuxurlu da var. Söhbət edən Qaraçuxurlunun toydakı səs-küy deyəsən başına düşüb. Hətta əl hərəkətlərində də bu açıq aydın görünür. Namiq danışa-danışa əlini söhbət etdiyi insanın çiyninə qoyur. Deyəsən danışdığı adam toy müştərisidir. Yox, amma sonda öpüşüb görüşdüyünə görə bu adam Namiqə heç də yad birisi deyil. Seyid Cihan kürəkəni və Namiq Qaraçuxurlunun prodüseri ilə kənara çəkilib gizlincə nə isə danışır. Gecənin bu qaranlığında görəsən bəstəkar müğənni niyə qara eynək taxıb? Ayaq üstü xoşbeş edən Elza Seyid Cihanı kameramız gözdən qoymur. Elza Seyid Cihanı kürəkəni görün nə qədər çox istəyir. Axşam-axşam üşüməsin deyə xəzi onu çiyninə atır. Özü də qoluna girib ona yol yoldaşlığı edir. Ruhəngiz Allahverdiyeva isə fanatlarının selfisinə məruz qalıb. Kameramıza doğru addımlayan ifaçı əlindəki gülləri, uzun sarı saçları və boyun bağısı ilə diqqət çəkdi. Məkandan rəfiqəsi ilə uzaqlaşan müğənni deyəsən, hələ də özünə avtomobil almayıb.
Malca yolu keçən Ruhəngiz xanım yavaş-yavaş gözdən itir. Hər kəsin bir bəxti var, hər şeyin öz vaxtı var. Bu da paparazzımıza bu həftə yaxalan məşhurlarımız. Odur ki, əziz məşhurlar, bir az diqqətli olun, çünki bizim gizlin kameramız hər yerdə sizi çəkir, ha.